Kosovo. Ardan ve Hoca'dan kalandı. Saydığım İtibazın baş sporcu keçirilən Zəfər Kubokunun final maçının açılış mərasimi deyilir. Bu oyunun məhz bugünə təsadüf etməsi İtibazın rəhbəri həm şərəfli, həm çətin ay və illər kimiyyətdə qaldı. Azərimiz qəhrəmanlarımız rəhbərini qurban verdi. Eyni zamanda bir neçə ay, il biliriz ki, dünyada Cürnaydan koronavirus pandemiyası Azərbaycanı da mübarizədə planlayamaya maddur. Sizə çox idmançlar əzək edəməsində. Bu əməli Şəhir Abbasov. Amma varlıq qalmaq, axıra kim varlıq? Həmin olmaq. Mikrofonu bağlı, mən də var Faris Bəyəm orta. Əlavə mükafat tətbiq edəcək. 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 Əlavə rəsmi şəxslər mərkəzə Merkeze bak! Orada
Baş mı gördün? Gördün mü? Sen göre çok kısa oldu. B
böyük informasiya dəstəyinə görə ən sayı seçilən informasiya agentlərindən biri. Təltif olunur, Rəqbət informasiya agenti. Formatör, görüşlər, sponsorlarım. Dostlar, bir daha aşağı rica edin, reportamız alışıq. Üreyyəm. Və yarış boyu bizi suyla təmin etdiyini və dəstəyini əsirgəmənin Kəhri Su Şirkəti təltif olunur. Yusuf Şeyh, Fahit Ayrı, sağ olun.